Aksu rayon icra hakimiyyətinin başçısı Vahid Tağıyev vəfat edib. Bunu trində açıqlamasında icra başçısının qohumları deyib. Məlumatına görə Vahid Tağıyev bugün axşam saatlarında xəstəxanada keçinib. Həkimlərin səyinə baxmayaraq Tağıyevin həyatını xilas etmək mümkün olmayıb. Xatırladaq ki, icra başçısı bir müddət əvvəl koronavirusa yoluxmuşdu və Bakıdakı tibb mərkəzlərinin birində müalicə olunurdu.